Qardaş, 06 necə rəhm edəcək də? Allah dəhşət, Allah gəlib gördüm, kapotum təmiz açıq qaldı da. Salam əleykum, salam əleykum. Salam ağsaqqal, salam. Toy kartejində görüşək. İnşallah. Salam əleykum. Şadlıqlara görüşək. Salam qardaş. Yenə yığışmısınız. Ağsaqqal eşq olsun, öpürəm. Kimdir o? Bilmirsən, rəhmətli neçənci il idi? Deyəsən 72-ci il idi. Lap cavan geyib ki, ala bu. Yaxşı, yaxşı, vaxtdır. Mərhuma aparaq yumağa. Gedək, gedək, gedək. Gecdir. O 06-nın hörmətinə bax. Gör hansı maşından gəl qasına. Düz deyirsən. Valla gedin oradan pambıq alın gətirin. Ağsaqqal ayıb deyə, özün bizə deyirsən, bax pambığı neymirsən, hə? Bə maşını polirovka eləməyək. Hə, deyəsən hazırdır. Yaxşı, mərhumu 3 dəfə qaldırın, qoyun yerə. Hə, indi də kəfənliyin aparaq bastırmağa. Cəmaət, siz mərhumu tərpədin, mən də qaydaları oxuyum. Kəmərsiz yola çıxmayın, qırmızı işıqdan keçməyin, piyadalara yol verin. Fatihə! Fatihə, Fatihə. Ay baba bizi qoy bana, gedirsən ay baba. Yaxşı bacı, ağlama, səbirli ol. Bu qız kimdir belə özünü öldürür? Mərhumun qızıdır, yazıq yetim qaldı. Təzyiqini ölçün onun. Hə, gülabları paylayın. Cəmaət, haqqımızı mərhuma halal eləyir. Halal olsun. Cəmaət, 3-7 olmayacaq. Birbaşa 10 bal yazıb pravasını lişeniyə göndərəcəyik.